Növbəti iştirakçımız Fuad İskəndərov. Videon birinə girir. Nə video çəksən, birinci geyirəm atama göstərəm ki, yəni bunu paylaşsam olar ya, olmaz, bu məsləhətdir, məsləhət deyil. Ayıldım ki, artıq Viner kimi az da olsa tanıyırlar. Haradasa maraq var. Bura ona görə gəldim ki, yəni bu mənim işim də, mən onsu da Vinerəm. Məqsədim də budur ki, ancaq insanların üzündə gülüş yaradmaq, gülmək olar. Yaxşı olan qazansın inşallah. Mən inanıram ki, məni şəxsi səhifəmdə izləyən 20,3 min izləyicidən Yox, 19 mini mənə dəstəkləyəcək, mənə tərəf olacaq. Ən azı şans oldu ki, özümü təqdim eləyim. Xoş gəlmişsən, Fuad. Xoş gəldik. Fuad, mən fikir verirəm, özün çəkirsən, özün də oynayırsan. Gələcəkdə aktor olmaq istəyirsən, rejissor, yoxsa operator? Aktor. Aktor olmaq istəyirsən. İnşallah. Yəni ki... Bəli, bunu davam eləmək lazımdır. Podvozət prirodu nə abmanış. Məyəs eləmir, bəli, və təbiəti alatmaq olmaz. Miçurinin sözləri. Bir çox tamaşaçı indi başa düşməyəcək, biz nə danışırıq burada? Çünki mən qeyd etmək istəyirəm ki, Rafael İskəndərovun, bəli, Rafael İskəndərov deyəndə çox adam belə başa, Rafael Coşqun, yəni Rafaelin oğludur, səhv edəm. Bəli, biz bunu açıqlayacaq, amma Aytan xanım bizdən... Amma Fuad özü istəmirdi açıqlama verir, abə. Mən çox gözləyirdim ki, Müşfiq Abbasovun oğlu gələcək, amma təsirlə olsun. Düşünürəm ki, onu bir Vanyer kimdə tanımaq bizə maraqlı olar. Bəli, baxaq. Oğlum, artıq hər şeyin vaxtı gəlib çatıb. Onsuz da bunu sənə vaxtı eləməliydin. O gün bugündür, Fuad. Özümə inanırsan, oğlum. Hə, ata, hə. Özümə inan, oğlum. Sən bunu bacaracaqsın. Kodda da kim gözləyirsən? Qoyun, muftanı bas, at birə də, hə? Attım. Yavaş-yavaş qaza bas, eyni anda. A, kişi, sən nə inirsən? Sənə deyirəm ki, eyni anda elə ikisində. Qazı basın, bu tor... Muftanı bıraq, qazı bas eyni anda. Tez elə sür gedək. At birə. Muftadan çək, qazı bas. Niyə əsəblərim olursan sən mənim? Yaxşı, əsəbləşmə. Bir zibil eləyə bilmirsən, ney sən? Əsəbləşmə. Botlamaq üçün təzdən... Tüş cəhənnəm ol, sən maşın sürəməyəsən onsuz da. Sürət lan! Yaxşı. Badam əli. Yenə də ata-oğul problemləri. Yəni, bilmirəm, Rafael evdə belə səni öyrədir. Yox, vurmayıb. Öyrədib, amma vurmayıb. Avtomat sürə bilirsən. Avtomat sürə bilə, mexanika yoxdur. Avtomat mexanika yoxdur, lazımdır. Ümumiyyətlə, avtomat necə yanaşır? Deyir, yeki oğlansın, sən gərək konsertlər verəsən, yoxsa deyir, telefon... Bəri başdan da, bəri başdan. Mən sən kasetlərə düzəldəcəm, narahat olma. Yox, hələ o səviyyədə görmür. Hələ, bu işlərə yaxşı baxır. Artıq nə qədər vaxtı məşğulsan? 2 ildən çox. Mənə də xoşuma gəldi, yəni ki, ayrı-ayrılıqda öz peşəni özü tapır. Yəni ki, nə bu şəhərdən, kolektivindədir, öz-özünə, yəni ki, heç kimin köməyi deymədən köməyi olmadı. Bu çox yaxşıdır və iddialı bir cavan oğlansan, uğurlarsan. Və hətta deyim ki, humor Vine-da bu tipli videolarda humor biraz fərqli ola bilir. Yəni, belə də indi Rafael müəllimin köməyə bəlkə şey ehtiyacı olmadı. Yəni, ehtiyac olmayacaq, çünki bu fərqli yumurla. Sənə bir dənə Müşfiq Abbasov kimi bir adam lazımdır. Və bir sual vermək istəyirəm, həmişə verirlər də. Sən papanı çox istəyirsən, yoxsa coşqunu? Çox sağ olun, təşəkkür edirəm. Sinətdən. Uğurlar arzu edirik. Və Fuad İskəndərovu, birinci görmək istəyən tamaşaçılar. 1 səs üçün 87-01, 10 səs üçün 87-10, 20 səs üçün 87-20-yə 8 yazıb göndərə bilərlər.